Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İlham Əliyevin posterləri İran küçələrinə vuruldu. Son zamanlar Azərbaycan-İran münasibətlərinin gərginləşməsi fonunda Cənubi Azərbaycanda yaşayan soydaşlarımız maraqlı aksiyaya başlayıblar. Oxu24.com xəbər verir ki, Təbriz, Ərdəbil və digər şəhərlərdə küçələrə Azərbaycan Prezidenti İlham Əliyevin fotosu olan posterlərin vurulması sosial şəbəkələrin Azərbaycan segmentində müzakirələrə səbəb olub. Fotonun üzərində isə Güney Azərbaycan sizin arxanızdadır. Cənab Prezident yazısı qeyd olunub. Diqqəti çəkən nüanslardan biri fotoda olan yazının farsça deyil, məhz əski Azərbaycan əlifbası ilə yazılması olub. Artıq Azərbaycan televiziyasının rəsmi Facebook hesabında da bununla bağlı paylaşım qeyd edək ki, son aylar bütün müstəvilərdə Azərbaycan-İran arasında gərginlik yaşanır.